ATV səhər davam edir, hörmətli tamaşaçılar. Rəsmi statistikaya görə Azərbaycanda kənd təsərrüfatı, meşəçilik və balıqçılıq sahəsində çalışan qadınların 21% təşkil edir. Lakin bu rəqəmin sayının daha da artırılması gözlənilir. Qadınların aqrar sahəyə olan marağının artırılması və bu sahədə gəlir əldə etmək məqsədi ilə müəyyən tədbirlərin görülməsi vacibdir. Elə onlardan biri də artıq start verilib, belə ki, yeni layihə hazırlanıb. Bu layihədə özünü nələr əks etdirəcək? Gəlin birlikdə izləyək. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Tədqiqat və Təchizat Açıq Səhmdar Cəmiyyəti tərəfindən yeni layihəyə start verilib. Həyata keçirilən layihənin əsas məqsədi qadınların kənd təsərrüfatı sahəsində biznes fəaliyyətlərinin inkişaf etdirilməsi, onların aqrar sahədə bilik və bacarıqlarının artırılmasıdır. Aqrar fəaliyyətli Azərbaycan qadınları, yəni AFAQ layihəsi çərçivəsində müxtəlif təlim proqramları da təşkil ediləcək. Ölkəmizdə kifayət qədər kənd təsərrüfat sahəsində fəaliyyəti olan xanımlar var, lakin bu xanımlar təsərrüfat sahibkarı olaraq fəaliyyət göstərmir və buna həvəsli olan kifayət qədər çox müxtəlif yaşlı, müxtəlif regionlardan olan xanımlarımız var. İnanırıq ki, BMT-nin dəstəyi ilə olan bu layihədə 2 il ərzində biz gözəl nəticələr əldə edəcəyik. Bu namizədlərlə biz müəyyən təlim proqramlarında, ölkə daxili və ölkə xarici təlim proqramlarında iştirak edəcəyik. Qurum rəsmisi deyir ki, keçiriləcək təlimlər maliyyə, marketinq və kənd təsərrüfatı sahələrinə edəcək. Belə olan halda fermerlər həm məhsulun seçilməsini və istehsalını, həm də satış prosesini rahat həyata keçirə biləcəklər. Biz artıq elan eləmişik, təlimlərdə iştirak etmək istəyən xanımlar afaq.az saytı vasitəsilə qeydiyyatdan keçə bilərlər. Qeydiyyatdan keçən xanımlar arasında bu layihəyə ən uyğun olan namizədlər seçiləcək. Məhsul istehsal edəcək xanımlarımızın məhsullarına biz Aqrar Tədarük Təchizatının digər layihəsi, Kənddən Şəhərə layihəsi çərçivəsində satışını təşkil edəcək. Leyla Məmmədova sonda onda əlavə etdi ki, layihə çərçivəsində ümumi olaraq ailə biznesinin inkişafına da təkan veriləcək. Vüsalə Mustafayeva, Şəhriyar Əhmədli, ATV Səhər.